Sultan ana bir şəhid anasıdır. Sultan ananın yaşadığı bu şəraitə baxın. Vardan, dövlətdən, neftdən danışan ölkəmizdə vətəndaş şəhid ailəsi belə vəziyyətdə yaşayır. Əli Həsənov kimi şərəfsiz məmurlar, qulağınızı açın, eşidin. Bu insanların ahı bir gün sizi tutacaq. Nəvənə milyonlar yığmısan. İndi gəl bu ailənin qeydinə qal. Gəl bu ailəyə yiyə dur. Azərbaycanın nefti, torpağı, var dövləti olan yerdə siz özünüzə gün güzaran düzətmisiniz. Baxın, vətəndaş necə yaşayır. Şəhir ailəsi necə yaşayır? Qarabağ müharibəsi veteranı necə yaşayır? Sizin kişiliyiniz hardadır? Cavid Qurbanov, sənə səslənirəm. Bu insanların ahı tutsun sizi. Mən bu dərəcədə, bu vəziyyətdə olan ikinci bir ailə görmədim. Siz insanları nə yerlə qoyursunuz? Sizi o vəzifələrə təyin eləmədilər ki, siz gəlib şəhid ailəsini, Qarabağ müharibəsi veteranını bu günə qoyasan. Mən səndən çox xahiş edirəm. İndi bayaqları mənə danışdın ki, Respublika xəstəxanasına getdim. Getdim, bəli. Orada bizə həkimlər götürmədilər. Deyəcəyə, vayni bilet alsın gəlsin. Vayni biletinə nətər almadım. Pensiya al, anadan yerinə 6 dənə övladım ölüb. 2 dənə övladım mənə xəstədir. Bir qat tanır. Hala bax, pardon, neyində bir yer duran yoxdur. Nə vayni biletini vermirlər, nə pensiyasını vermirlər. Aparım banizə, banizələ deyməsinlər 300 manat pul ver, orada kadındır. 300 manat pul ver, banizə yazdım. Mən hardan alınır bu 300 manatı? Devletimiz versin de bu 300 manatı. İndi bayaqları dediniz ki, Cavid Qurbanov nümayəndəsini göndərmişdi. Həbib adlı şəxs gəlib sizin üstünüzə düşüb ki, bizi niyə biabr eləmişsiniz? Biabr eləməməsin de, mənə nə yazdınız? Əli deməliyəm, anam ölür. İraqdır, anam İraqdır, dərmanı yoxdur. Bir vagon qoymaqla məsələn, belə götürdüm, bir dəfə bazara gedib gətirməyəm, işi almıram, mən yursuz vasitədə nətər yaşayım? Suyumuz yox, içməyə suyumuz yox, yeməyimiz yox, nəylə dolanaq, xaydiyyəmiz yox, baba, burada insan yaşayarmı? Əziz dostlar, bir şeylər eləyirəm. Mən Kəlbəcərdən olan şəhid anası, Sultan ananın yanındayam, onun yaşadığı budaqmanı sizə göstərirəm. Əli Həsənov, sənə bir də səslənirəm. Kəlbəcər rayon icra hakimiyyətinin başçısı, sənə bir də səslənirəm. Səfərbərlik xidmətinin rəisi, xəstə uşağa sənət vermirsən, sənə bir də səslənirəm. Ali Baş Komandan cənab İlham Əliyev hər zaman deyir ki, sizin kimi məmurlar belə ailələrə diqqətlə yanaşmalıdır. Məmur xalqın xidmətçisi olmalıdır. Amma sizlər özünüzə var dövlət toplayaraq xalqı özünüzə xidmətçi eləmişsiniz. Mən burada Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə səslənirəm. Belə korrupsioner məmurları çıxardın atın nəhayət ki. Baxın hələ, bu ailənin yediyi, bu ailənin yaşantısı. Baxın.